огромное вам спасибо. Rusiyada məşhurlaşan Azərbaycanlı bloger Hüseyn Həsənov Bakıdadır. Hüseyn ötən gecə dostu ilə birgə şəhər taksilərindən birinə yaxınlaşaraq, onları qaldıqları otelə pulsuz apara bilib-bilməyəcəyini soruşub. O, sürücüyə özünü turist kimi təqdim edib və pulunun olmadığını vurguluyub. Sürücü isə onları pulsuz aparmağa razılaşıb, həmçinin başqa bir yerə getməyə ehtiyacları varsa, orada apara biləcəyini təklif edib. Söhbət əsnasında sürücü Bakılı olduğunu qeyd edib. Hüseyn sürücüdən əgər ödəniş etsəydik, nə qədər pul verməli olduğunu soruşduqda isə 5-6 manat cavabını alıb. Blogerin sosial media hesabında paylaşdığı videoda 500 manat pulu ayıraraq əlində sürücüyə vermək üçün saxladığı əks olunub. Hüseyn sonda sürücüyə öz təşəkkürünü bildirib. Qeyd edək ki, bloger ötən il Moskvada onu pulsuz aparmağa razılaşan taksi sürücüsünə maşın hədiyə etmişdi. 5-6 manat, да, где-то было. Спасибо вам большое. Огромное, прям. Не за что, не за что.